Bunlar deməli məktəblilərdir. 28 may günü ilə bağlı gəliblər Rəsulzadənin abidəsini ziyarət eləməyə. Sadəcə bu gün 26-sıdır, mayın 26-sıdır. Soruşanda ki, niyə bu gün gəlmisiniz, 28-i gəlməmisiniz? Bildiriblər ki, bəs 28-i bunlara məktəbdə qadağan ediblər gəlib Rəsulzadəni ziyarət eləməyə. Ona görə 2 gün öncə gəlib və Rəsulzadənin abidəsini ziyarət ediblər. Eşq olsun. Salam əleyküm qardaş. Salam əleyküm. Şəhərdə sorğu keçiririk. Aha. Sizcə bugünkü gündə Azərbaycan xalqı normal yaşamaq imkanı varmı? Aha. Ciblərində pul varmı? Öz həyatlarından razılarmı? Qardaş, sən də interesli suallar verirsən. Əsəyə lazımdır cəmaat necə yaşayır? Sözün açıq, son vaxtlar bu sosial şəbəkələrə baxıram. Cəmaat elə gündə deyinir, hər şeydən narazıdır. Hər şeyə etiraz edirlər. Ay nə bilim, qiymətlər qalxır. Ay nə bilim, bu ölkədə hər addım başı puldur. Məmur öz başnalığına etiraz edirlər. Bəhsdirin də, qutarın da. Bu günümüzə şükürlər eləmək lazımdır, qardaş. Şükürlər olsun bu günümüzə. Nəyə şükür edək? Necə? Nəyə şükür edək bu gündə? Bala, bax mən, vətəndaş. Gəlmişəm bugün bulvara, rahat nəfəsimi alıram. Bizim vətəndaşlarımıza baxın. Gəliblər, gəzirlər, pulsuz, parasız hava udurlar. Rahat nəfəs alırlar. Bugün, əgər havaya sayğac qoymayıblarsa, deməli bugün şükür eləmək lazımdır. Belə. Əziz xalqım, bunu elə-belə sizə göstərmirəm. Bax, bizim həyatımız da təxmini belədir. Gördüyünüz kimi, əyri ilə heç kimin işi yoxdur. Başlarını aşağı salıb, bükülüb, sakitdə dayanıblar. Bütün zərbələr düzə dəyir. Anladınız nə demək istəyirəm? Bax, şimdi bir dəqiqə vaxtınızı almaq istəyirəm ölkədə baş verən problemlərindən bağlı. Baxın, məsələn, təhsil səviyyəsi aşağıdır, səhiyyədə rüşvət var, ölkədə işsizlikdir, söz azadlığı boğulur. Bununla bağlı nə deyə bilərsiniz? Excuse me, I am tourist, ma'am. I don't understand, I am tourist. Baxışlayın, amma danışığınızda Azərbaycanlı aksenti var. Bax, hamısı işiniz gücünüz yoxdur. Yığışdırın, görmə kamerə, yəyək eyniniz, özünə işiniz tapın əz. Siz Azərbaycanlısınızsa, niyə özünüzü turist kimi aparırsınız? Ay xanım, illər boyudur, Azərbaycan xalqının bir hissəsi özünü turist kimi aparır. Yəni, bu ölkədə baş verən hadisələrə, bunlara heç bir aidiyyatı yoxdur. Mən düşürəm ki, bu ölkədə sağ qalmaq üçün özünü turist kimi aparmalısın. Ona görə də mən də özümü turist kimi aparmalıyam. Yer gedişinizi dağınıza. Sağ ol, Məlik qardaş. Biz şəhərdə sorğu keçirdirik. Bir vətəndaş olaraq istəyirik sizin də fikrinizi öyrənək. Ölkədə son dövrlər problemlər getdikcə daha da artır. Polis öz başınalığı baş alıb gedir, səhiyyədə rüşvət xorluq var, seçkilər saxtalaşdırılır. Bir vətəndaş olaraq sizin bunun münasibətiniz necədir? Allahın da sizin işiniz gücünüz yoxdur. Vay bala, sənin işiniz gücünüz yoxdur. Yer keçidlə məşğul ol, imkan ver, nəyə narahat etsin, imkan ver yataq ə. İmkan ver yataq ə. Sənin işiniz gücünüz yoxdur, Allahın da. Get özünə sənət tapa, imkan ver yataq, bu cəmaat imkan ver yatsın.